Hansı kəmiyyət ölçülər metal hidrometrlə şeh nöqtəsi ölçülür? Doğru cavab olur C variantı. Baxırıq 12 nömrəli suala. Hər birinin çəkisi P olan 9 eyni cisim şəkildəki kimi 2 ip vasitəsilə tarazda saxlanmışdır. OA ipindəki T2 gərilmə qüvvəsi neçə P olduğunu tapın. Deməli bunların hər birinin çəkisi P-dir. Hər birinin çəkisi P-yə bərabərdir. O zaman əvvəlcə biz bunların tarazlıq nöqtəsini təyin etməliyik. Tarazlıq nöqtəsinə görə tapa bilərik. Tarazlıq nöqtəsini təyin etsək, bax, 1, 2, 3, 4, 5, 6-dır. Yəni, ortadakı 6 dənənin tarazlıq nöqtəsi ara düşür. Ortadakı 6 dənənin tarazlıq nöqtəsi düşür tam ortaya. Bax, bura. Yəni, buradan aşağıya doğru bir 6P var. Buradakı 2P'nin də ağırlıq mərkəzi düşür bura. Burada da bir 2P var. Buradakı P'nin də ağırlıq mərkəzi buradadır. Burada da bir P var. İndi bizdən T2-ni istəyir. O zaman T1 nöqtəsini dayaq nöqtəsi kimi düşünsək. T1-i dayaq kimi düşünsək. Baxın, deməli. T2-nin qolu nə qədər olacaq? T2-nin qolu bütün çubuğun uzunluğu. T2 vurulsun. 1, 2, 3, 4, 5, 6. Bərabərdir. 6P'nin qolu. Gördüyünüz kimi, bax, qol qüvvədən dayağa qədər. 3P, 3 dənə damadır. 3 vur. Üstə gəl. Yuxarıdakı P'nin qolu uzatdığımız zaman 1, 2, 3, 4, 5 olur. Daha doğrusu 1, 2, 3, 4, yarım olur. Yəni 4.5. Plus, buradakı 2P'nin də qolunu çəksək, 1, 2, 3, 4 damanı vermiş olur. 2P vurulsun 4. Burada nə olur? T2 vur 6 bərabər. 18P. Üstə gəlinsin 4.5, yəni 2.9P, üstə gəlinsin 8P-yə. Buradan 6T2 bərabər. Orta məxrəc 2 olsun. Bura eləyir 36, üstə gəlinsin 9P, üstə gəl 16P-yə. Buradan da 6T2 bərabərdir. Yuxarı nə idi? 36 üstə 9, 45, 55, 61P bölünsün 2-yə. Buradan da T2-ni alsaq nə olur? 61P bölünsün 12-ni vermiş olar. Doğru cavab 12-də olar. B variantı. Baxırıq 13 nömrəli suala. Həcmi sabit saxlayaraq neon qazının üzərində proseslər aparmışdır. Uyğunluğu müəyyən edin. Deməli, baxırıq 1-2 prosesinə. 1-2 prosesi nədir? 1-2 prosesinə təzyiq temperaturdan düz az. Yəni, İzoxordur elə bu. İzoxor proses olduğu üçün burada sıxlıq sabit qalacaq. Düzdürmü? Sıxlıq sabitsə M bərabər Rho V-dən, demək ki, kütlə də sabitdir. Demək ki, 1-2 prosesində nə kütlə, nə də sıxlıq dəyişmir. Kütləsi dəyişməz, bura B-dir. Sonra baxdıq 2-3 prosesində. 2-3 prosesində temperatur sabit, yəni izotermik prosesdir. Və nə görürük? Təzyiq azalır. Təzyiq azalırsa həcm artır. Təzyiq azalırsa sıxlıq nə olar? İzotermikdə sıxlıqla təzyiq düz asılıdır. Yəni P bərabər Rho RT bölünsün M-dən baxsaq, təzyiqlə sıxlıq düz asılıdır. O zaman sıxlıq da azalır. Yəni təzyiq azaldığına sıxlıq da azalır. Sıxlıq azalır. Sıxlıq azalırsa bəs kütlə nə olacaq? M bərabər Rho V deyil. Bu arada mən burada dedim həcm artır. Bu səhv dedim. Bu həcm artmayacaq. Çünki məsələnin şərtində bizə belə bir şərt verib. Həcm sabitdir. Həcm dəyişməyiz bu prosesdə. M bərabər Rho V-dir. İndi həcm sabit, sıxlıq azalır. O zaman kütlə də azalar. Deməli 2-3-də sıxlıq da azalar, kütlə də azalar. Kütlə də azalır, sıxlıq da azalır. Yəni C-yi. Sonra 3-1 prosesinə baxsaq. 3-1 prosesi izobar prosesdir. Yəni təzyiq sabitdir. Və temperatur azalır. Temperatur azalırsa, eyni ifadəyəsən, bax, bu düstürəsən, sıxlıqla temperatur tərs olduğundan sıxlıq artar. M bərabərdir Rho V-dən, yenə həcm sabitdir. Məsələnin şərtinə əsasən, sıxlıq artırsa, kütlə də artar. Sıxlıq da artar, kütlə də artar, yəni AD-də bura getmiş olar. Doğru cavab o zaman 1B, 2SY, 3AD, yəni S variantı doğru olar. Baxırıq 14 nömrəli. Suala, müsbət 2 yüklü içi boş keçirici B kürəsinin içərisində müsbət 3 yüklü A cismi tutulur. Bu nəsə B kürəsinin səthi necə?
Mənfi 2 yüklü içi boş küre. Kürenin yükü harda olur sətində. Demek ki bunun sətində mənfi 2 yüklü yükümüz var. Bak bu kürenin sətində mənfi 2 yüklü yükümüz var. Bunun içerisinde müsbət 3 günü getirdinsə yine kürədə yük hara yığılır? Sətə gedir də. Yani bu müsbət 3 günü də hara gedəcək? Sətində. İndi sətində bir mənfi 2 yüklü yük var, bir də müsbət 3 yüklü yük var. Bunlar birbirini neytrallaşdırır. Yekunda müsbət Q'nü vermiş olacaq. Doğru cevab olar. Müsbət Q, C variantı. Aydın mı? Yani bak bunun müsbət 3 Q deyil. Bunun müsbət 2'si ilə bu mənfi 2 neytrallaşdırır. Qalır burada müsbət Q bir dənə. Baxırıq 15'e. Bizdən şəkil müstəvisinə doğru perpendikulyar yönelmiş birinci maqnit sahəsinə şəkildə kimi daxil olan KLM zərrəcikləri A nöqtəsindən keçərkən maqnit sahəsindən çıxırlar. Bu nəsən KLM zərrəciklərin işarələr. Deməli, K zərrəciyi daxil olub gəlib A'dan çıxıb, M zərrəciyi daxil olub gəlib A'dan çıxıb, L isə istiqamətini dəyişmədən dümdüz gəlib A'dan çıxıb. O zaman L neytraldır. Çünki maqnit sahəsində meyil etmədən düz gedir. Bəs K nədir? Lorentz qüvvəsini tapırıq solar qaydasına. Əgər tapdığımız istiqamətdə gedirsə müsbət, tapdığımızın əksinə gedirsə mənfi. Sahə X sol əlimin içini görürəm. 4 barmaq V-ni göstərəndə baş barmaq yuxarı olur. Normalda bu yuxarı getməli idi, amma aşağı gedib. Demək ki, bu mənfidir. M-i üçün tutsam sol əlimi, qüvvə aşağıya doğru olur. Bu da aşağı gedib. Demək M müsbət. O zaman K mənfi, L neytral, M müsbət, yəni C